təkəbbürlük deyilən bir mənəvi xəstəliyin ən pis cəhəti odur ki, sağalmaz olmasının səbəbi ondadır ki, insan oğlu bunu özündə olduğunu bilməz və ya bilmək istəməz. Və çox vaxt təkəbbürlü insan elə bir həddə çatar ki, insan ona bir söz deyə bilməz, ona yaxınlaşa bilməz. Onun təkəbbürlü elə bir hala gələr ki, insan ona qorxar ki, deyər ki, sən təkəbbürlü edirsən. Təkəbbürlü səbəb olur mənəmliyə. Bayaq Quran ayəsini misal çəkdik. Şeytan dedi, mən oddan yaranmışam, o palçıqdan. Mən sözü ki, artıq gəldi, insanda ki, mənəmləmçilik yarandı, o insanda bu xəstəlik artıq təcəllü eləməyə başlayır. Hətta təkəbbürlü o həddə gəlib çatır ki, insanı gətirib Firon həddinə çatırır. O mənəvi xəstəliklərdən biri ki, deyir ki, təkəbbürlü Quran-ı Kerim, Allah-u Teala bu mövzuda bizə neçə dəfə bunu müraciət edir. Quran-ı Kerimdə Adəmin yaradılışından, onun cəryanından bizə ilk olaraq xəbər göndərdiyi, xəbər verdiyi bir mənəvi xəstəlikdir. Ayə bizə xəbər verir. İblislə olunan o məcara ki var, o Quran-ı Kerimdə o mövzu ki keçir, o ayələr ki keçir. İblis nə vaxt şeytan olur? O vaxt ki təkəbbürlü elədi. İçində olan o mənəvi xəstəliyi, o təkəbbürlü artıq Allah Taala ki ona buyuranda ki bunu et, o da onu etmir, əmrə tabi olmur, bütün mələklər tabi olur, o olmur, bütün mələklər səcdə edir, o səcdə etmir, olur nə təkəbbürlü insan, əmrdən çıxır. Bugün bəzi insanlara deyirsən ki bu işi niyə görürsən, Allahın buyurduğudur, bəndənin buyurduğu deyil ki. Əgər bir alim bunu deyirsə bunu et, alim bunu imamdan, peyğəmbərdən eşidib. Əgər imam peyğəmbər bunu deyirsə et, imam peyğəmbər bunu Allahdan buyurur, özündən buyurmur. O insanlar ki onu etmirlər, Allahın buyurduqlarına baş əymirlər, onlar artıq onlar təkəbbürlü insanlar. İndi iblis neçə min il ibadət edib, 6000 ibadət yazırlar, özü də bizim il deyil, ha, o illər bizim ilin sayı deyil, 6000-i deyil, onu vursalar, hesablasalar neçə min illər edir. İbadət edib, özü də pişnamaz olur. Bir an insan qəflətə düşməyinə, görürsünüz, Allahın əmrindən çıxdı, itaatsizlik elədi, nə oldu? O məqamdan qovuldu, lənətləndi və Allahın rəhmətindən uzaq oldu və hər şeyini əlindən aldı. İblisin hər şeyi əlindən aldı. Qiyamətə qədər. İndi biz də deyəndə deyirik ki, Allah iblisə lənət eləsin, Allah şeytana lənət eləsin deyirik də. Bəzən deyirik, Allah Yezidə lənət eləsin, Maviyə lənət eləsin. Bəzilər deyir ki, sən onu demə, o sözü demə. Bu yaxınlarda bir yerdə belə bir bu lənətlə bağlı bir söhbət çıxdı ortaya. Deyir ki, sən onu demə. Dedim ki, Erməniyə lənət düşür, qaldı deyəndə sakit. Arazan yoxdur burada. Dünən Ağdama gedib, ağlaya-ağlaya gedib, ağlaya-ağlaya gəlir. Adam fikirləşir ki, Araz belə fikirləşir, bəlkə də düşünür ki, o hisslər onda yoxdur. Amma insan o vətən həsrəti, vətən məhəbbətidir. Azıcık getdim, onları gördüm, özümə gələ bilmədim. Murad bizim bu kamera çəkən, dünən Ağdamda olublar. İndi onlara lənət deməyək, onlar bizim orada Xocalı faciəsi törədiblər, köpü uşaqları öldürüblər, qulaqlarını kəsiblər, dərisini soyublar, əsir götürüblər, itkin ediblər, evləri dağıdıblar, viran qoyublar. Lənətin böyüyü elə bunlara düşürdü. Və təkəbbürlük, yəni hegemonluq, yəni mənəmənəlik. Bugün də bu şəkildə insanlar var. Dünən əgər bu təkəbbürlü xəstəliyinə iblis düçar olmuşdursa, Qabil düçar olmuşdursa, nə bilim Firon, Nəmrud, Şəddad, Əbu Sufyan, Əbu Cəhl, Əbu Ləhəb, Maviyə, Yezid və digərləri bu xəstəliyə məhkum olmuşlarsa, tutulmuşlarsa, bugünün də bu xəstəliyə tutulanları var. Bugün də dünyada bir çox zalimlər, görürsən ki, hegemonluq edirlər, hegemonlar var. Özlərindən başqa heç kəsi bəyənmirlər. Özlərini böyük güclü bilirlər. Elə bilirlər ki,
Bunlar bütün xalqları, bütün ölkələri, bütün dövlətləri, bütün bəşəri, bütün insanları idarə etməlidirlər. Onlara yuxarıdan aşağı baxırlar. Onları istismar edirlər. Onları öz müstəmləkələrinə çevirirlər. Onların yeraltı sərvətini alırlar, yerüstü sərvətlərini alırlar, azadlıq hüquqlarını alırlar. Bugün də var bu. Hamısı nədən irəli gəlir? O mənəm mənəlimdən. Və bunu əldə eləmək üçün bu təkəbürlü insan, siz elə fikirləşməyin ki, təkəbürlü ilə onun məsələsi bitir. Təkəbürlükdən sonra təsəvvür etsən, bu hegemonluq edənlər, mənəm mənəmli edənlər ne edirlər? Bir istəklərini əldə etməkdən ötürü nə qədər qanlar tökürlər, insanlar öldürürlər, evlər, kəndlər, şəhərlər viran qoyurlar ki, istədiklərinə nail olsunlar. Böyük bir xəstəlikdir. Siz elə bilirsiniz ki, iblis ki, təkəbürlü elədi, o xəstəliyə tutuldu, Allah dərgahından qovuldu, əl çəkdi. Yox, təkəbürlükdən sonra onda bir hiss yarandı. Qisas hissi, kin, küdürət, paxıllıq, həsəd başladı bunlar, onda cuşə gəlməyə. Və ilk işin oldu, ilk işi ki, Allah Taala ki, Adəmi xəlq elədi, sonra Həvvanı xəlq elədi, Adəmlə Həvva o məlum cənnətdə beşdə yaşayırdılar. Orada bir ağac vardı, Allah Taala buyurdu ki, ona yaxınlaşma. İblis o qədər Adəmə vəsvəsə elədi ki, o qisas hissi var onda. Allah rəhmətindən qovulub, lənətlənib. O qisas hissi ilə, həsədlə, paxıllıq, bunlar gəldi, intiqam hissi və başladı vəsvəsə edib, Adəm əleyhissalam o ağaca yaxınlaşdı. Adəm əleyhissalam ağaca yaxınlaşdı, o Allahın o beşliyindən, cənnətindən yer aləmə indirildi. İndi burada Adəm əleyhissalam neçə müddət, yazılar 40 il, 50 il, 60 il tövbə elədi. Bir o ağaca yaxınlaşmağa görə. 40 il, 50 il, 60 il görsədirlər. Sən mən bir günah edərsən, Allah buyurur ki, tövbə elə, mən sənin tövbəvi qəbul edirəm. Yetər ki, tövbə elə. Amma özünün ən yaxın peyğəmbərini seçilmişinin tövbəsini görün 40 il, 50 il məsafə çəkir. O da buyurur ki, peyğəmbərin tövbəsi ayrıdır, imamın tövbəsi ayrıdır, alimin tövbəsi ayrıdır, abidin tövbəsi ayrıdır. Allah biz bəndələri o qədər sevir ki, o qədər istəyir ki, sənə buyurur ki, yetər ki, tövbə edə. Allah onun üçün bir tövbə qapısı açdı və o tövbə elədi, Allah onun tövbəsini qəbul elədi və şeytanda yenə də o hisslər başladı neyməyə? Oyanmağa. Bu dəfə Adəmin övladları Habillə Qabilin arasına girdi. Qabili o qədər vəsvəsə elədi ki, Qabil öz doğma qardaşını öldürdü. Onun qatili oldu. Təkəbbürlü səbəb olur insanın başqa insanı öldürməsinə. Bəli. Və şeytan bu minvalla bu günə kimi də öz işindədir, öz xəttindədir, öz yolundadır. Allah dəfələrlə bizə buyurur ki, o sizin açıq-aşkar düşməninizdir, amma biz bəzən bunu dərk edə bilmirik, fərqinə vara bilmirik. Peyğəmbər zamanına salavat edəcəyik inşallah. Bu təkəbürlük deyilən xəstəlik bu üç növ göstərir. Ayətullah Dəsxeybi, yenə deyirəm, Böyük Günahlar kitabında 3-cü cilddə səhifə 46-da buyurur ki, təkəbürlük üç növdür. Bir, Allaha qarşı təkəbürlük insan edər. Necə ki, İblis Allaha qarşı təkəbürlük elədi. İkinci, Peyğəmbər və imamlara qarşı təkəbürlük. Üçüncü, insanlara qarşı təkəbürlük. Bugün ümumi biz bir məxsus anlayış verdik ki, təkəbürlü nədir? O şəxslər ki, Allaha qarşı təkəbürlü ediblər, mən onların misallarını çəkdim sizə. Firon. Firon o qədər Allaha qarşı təkəbürlü elədi. Axırda nə dedi? Allah Taala Zariyat surəsində buyurur ki, daha doğrusu, Ən-Naziyat surəsində Allah Taala buyurur, Qalə ənə rəbbukumul ələ. Təsəvvürlə, Firon elə bir məqama çatdı ki, o təkəbbürlü onda o qədər cuşa gəldi, o xəstəlik, o mənəvi xəstəlik, müalicəsi çox çətin olan bir xəstəlik. Nə dedi? Dedi, mənəm sizin ən böyük Rəbbiniz.
Çünki biz dedik ki, Allah böyükdür. Musa aleyhisselam ona başa salırdı ki, həyat budur, Allah budur, yol budur, Peyğəmbər budur, din budur, hidayət bundadır. Allahı onun üçün təsvir edəndə ki, Allah bu qədər böyükdür, Allahın böyük əzəmətini ona görsədəndə Firon deyirsən, sən Allah deyirsən ki, Allah böyükdür. Fəqalə, ənə rəbbukumul ələ. Mənəm sizin ən böyük rəbbiniz. Təkəbbürlük onda o qədər yarandı ki, dedi, yəni Allahdan da böyüyəm mən. Nazubillah. Təkəbbürlük xəstəliydi. Bu, Allaha qarşı olan təkəbbürlüydi. Bunu Firon dedi, bunu Nəmrud dedi, bunu Şəddad dedi və onların tarixinə baxandan sonra davamçıları var. Əbu Sufyanlar, Muaviyyələr, Əbu Ləhəblər, Əbu Cəhəllər, Yezidlər. İnsan həqiqətən bir məqama çatanda görürsün ki, Allahlıq iddiasında olur. Hz. Musa əleyhissalam ki, buyuranda ki, mənim Allahım öldürür, dirildi. Deyir, mən də öldürürəm, dirildirəm. Gedir həbsxanadan iki nəfəri gətirir, birini öldürür, birini saxlayır. Özünü təsəvvür edir. Nəmrudun həyatına baxanda İbrahim əleyhissalamı oda atır. Rahatlaşmır. Və bir gün nə deyir? Deyir, ged Allahı çağır, Allahın ordusunu çağır, gəlsin mənim ordumdan savaşsın. Orada tarixdə yazıblar ki, o İbrahim əleyhissalamın həyatı ilə bağlı o Nəmrudla İbrahimin hadisələrini göstərən tarixlərdə deyir, bir cür həşəratlar idi, belə deyə mığmığalar idi, ağcaqanad kimi, heç belə gəldi gördü İbrahim əleyhissalam təkdir, Nəmrud. Dedi, hanı sənin ordu? Hanı sənin Allahın qoşunu? Hanı sənin Allaha? O balaca ağcaqanadlar mı deyə, mığmığalar deyə, o həşəratlar gəldi o ordunun üstünə elə hücum elədi ki, onlardan biri də yəni də onun ağzından mı, qulağından mı, burnundan mı, gəldi gedir onun beyninə. O Allahlıq iddiasında olan Nəmrudun, o da özünə təkəbbürlü eləyən Nəmrudun. Oxumusunuz da, bilirsiniz, alimlər danışırlar, söhbət ediblər, xatiblər. O xəstəlik, o balaca, o həşərat gəldi onun beynində elə bir iş yaratdı ki, elə bir xəstəliyə çevrildi ki, ağrı verirdi, hərdən başına vururdu, özü vururdu başına, heç kim görmürdü. Sonra yox, gördü, ağrı çətindir, daha biraz ağır yük götürdü ki, nəsə, başına vurmaq üçün. Sonra iki nəfər adam tutdu ki, o ağrı gələndə topuzla onun başına vururdular. Elə o xəstəliklə də çıxdı getdi. Şəddad necə Allahlıq edib, təkəbbürlü edib. Deyib, siz deyirsiniz ki, Allah cənnəti vəsf elə, çağırır o vəzir vəkillərin, deyir, bu Peyğəmbər ki, deyir ki, Allahın cənnəti beyişdi var. O cənnət beyiş nə olan şeydir? Onu deyim mənə, mən də bir dənə cənnət beyiş yaradım. Və təkəbbürlük onda səbəb olur, bir cənnət beyiş yaratmaq həvəsinə düşür. Və yaradır bütün ən böyük ustaları, gözəl ustaları çağırır, pul buraxır, pul buraxır, mal, var, dövlət, sərvət buraxır ki, özü üçün gör cənnət yaradır. Və o ki, istəyir cənnətə daxil olsun, qapısında ölüm mələyi gəlir, deyir ki, buradan ora girə bilməzsən. Deyir, nə danışırsan, mən bu qədər iş görmüşəm. Cənnətə girmək deyir, yox, sənin işin bura kimidir. Artıq nəfəsimin sonudur. Nə qədər yalvar yaxar edir, ölüm mələyi gəlir, onu qəbz-i ruh edir. Və ölür, özü üçün tikdiyi cənnəti, beyişdi, o qəsri görə bilmir. Bugün insanların içinə biz baxanda görürük ki, insanlarda təkəbbürlü yaradan məqamlar hansıdır? İnşallah biz üçüncü xütbəmizdə, üçüncü cümləmizdə yəqin ona toxunacaq. Fikrimi bununla bitirim ki, o ki dedi ki, Allaha qarşı olan təkəbbürlük bunlardır, bu insanlar, bu misalları gətirdim. Bugün də bəzi insan var, deyir ki, mən Allaha inanmıram. İnanmırsan, özün bilərsən. Biri deyir, mən Qurana inanmıram. Elə bir kimsə onu məcbur edir, sən Allaha inan, Qurana inan. O biri deyir, mən Peyğəmbərə inanmıram. O biri deyir, mən imama inanmıram. Biri deyir, mən Allahı müqəddəs bilmirəm. Biri deyir, mən Peyğəmbəri müqəddəs bilmirəm. Biri deyir, Qurani Kərimi müqəddəs bilmirəm. Bu anlayışları istəyirlər insanların zehniyyətindən çıxarsınlar. Bu qədər hadisələri Allah Taala görsədir və bugün də bu hadisələrdən var, yenə insan öz mənəliyindən, təkəbbürlüyündən əl çəkmir. İndi kimisi o mənəmsilik, o təkəbbürlük onda arsan yaranır. Biraz ki, başlayır pulu, varı, malı, dövləti yaranır, sərvəti çoxalır, onda başlayır. Özündən aşağı heç kəsi bəyənmir. O biri bir də görsən ki, biraz vəzifəsi, məqamı yüksəldi. Köhnə dostlar, məsəl üçün, mən indi dostlar deyirəm, o biriləri bəyənmir. Bəyənməmək var, təkəbbürlü yaranır. O birisi görsən, öz nəsli nəcabəti ilə, qovum əqrabası ilə təkəbbürlü eləyər. Biri görəsən, öz elmi, savadı biri ilə təkəbbürlü eləyər. Biz öz əməlləri ilə, bir iki dənə yaxşı əməl edər, iş görər, başlar ondan təkəbbürlü eləməyə.
Biri ibadətin çoxluğu ilə, orucu çox tutmaqla, namazı çox qılmaqla. Bəzi insan öz gözəlliyi ilə təkəbbürlük eləyər. Bilmir ki, bu gözəlliyi bir gün aradan gedər. Mal var, dövlət aradan gedər, vəzifə aradan gedər. Bəzi öz gücü qüvvəti ilə təkəbbürlük eləyər. Elə bu güc qüvvətdən söz düşmüşsən, fikrimi bununla tamamlayayım. Yazılır o kitabların birində ki, böyük bir pəhləvan olur. Çox cüssəli bir pəhləvan olur. O qədər gücü qüvvət olur, insanlar arasında tanınır, məşhur olur. Və bunda bir təkəbbürlük yaranır. Axırda nə deyir? Başın qaldırır uzaq göylərə, deyir Allah, haradır sənin mələklərin? Gəlsin mən onlarla güləşim, vuruşum. Görün məni yıxa bilərlər. O sözdən sonra deyir, o cüssəli pəhləvan elə bir xəstəliyə düçar olur ki, deyir, yerindən belə tərpənə bilmir. O kitabda yazılır ki, deyir, ıssanlar gələrdi onun ayağının yanına, o ıssanları öz ayağından qova bilməzdi. Milisə yağdı qana gələr onun üstünə, tərpənə bilməz, hərəkət edə bilməz. Bu tarixdə bu faktlar var. Bunlar reallıqlar da olubdur. Bu xəstəlik çox ağır bir xəstəlikdir. Bugün mənəmilə səbəb olurlar. İnsanlar, o təkəbbürlü insanlar biri digərinə yuxarıdan aşağı baxırlar. Ölkələr biri digərinə yuxarıdan aşağı baxırlar. Allah Teala'nın and verə izzətinə, cəlalına, böyrünə xatır. Allah Teala bu xəstəlikdən bizə nicat versin. Və Allah Teala həsəd kimi, paxırlıq kimi, kin, küdrət kimi, təkəbbürlü kimi digər xəstəliklər ki var, Allah Teala onu bizlərdən uzaq eləsin inşallah.